Vətən həmçinin onu milliyyətindən aslı olmadan sevilərkən müqəddəsləşir ruhən, qəlbən və eşqlə. Rus əsilli Dmitri Sonsev məhz həmin sevgi bəsləyicilərindəndir. Biz onun haqqında yalnız bir nəfərlə həm söhbət olduq. Şəhiddən geriyə yadigar qalan yeganə şəxs bacısı Yuliya Sonseva. Çünki Dmitri hələ uşaqkən həm atasını, həm də anasını itirib. 25 yaşlı Dimitri 2020-ci ilin Tovuz döyüşləri zamanı general-major Polad Həşimovun şəhid olmasından sonra öz istəyi ilə ordu sıralarına yazılıb. 21 sentyabrın çıxıb gedib evdən. O işləyirdi könüllüdü, de işləyirdi tibbdən. Smenday idi. Səhər gəlib dedi ki, bacına rahat olmam. Mən gedirəm indi Vayenkamata çağırıblar. Düzdür, mən bir az çox narahat oldum. Dədim ki, nəyə görə çağırırlar? Amma dedi ki, narahat olma da. Deyir, dedi ki, çağırırlar, elə-belə çağırılır. Bacısınından xəbərsiz cəfəyə yollanan Dmitri döyüşlərdə şücaət göstərərək düşmənin ürəyinə qorxu salıb. Füzuli, Xocavənd, Qubatlı istiqamətində gedən döyüşlərdə qəhrəmancasına vuruşub. Həmin hərbilərdə isə bacısı ilə tez-tez əlaqə saxlayıb. Həftədə 1-2 dəfə zəng eliyirdi, həmişə deyirdi ki, hər şey yaxşıdır. Amma bir də nə həmişə deyirdi ki, deyir inan ki, biz Qarabağdır deyir, alarıq. Deyirəm ki, sən harda bilirsən? Deyirəm ki, Cima, sən axı deyirəm ki, qabaha getmirsən. Deyirəm mən bilirəm. Dmitri Sonsev Qubadlı istiqamətinə gedən döyüşlər zamanı şəhidlik zirvəsinə uca olub. Ölümündən sonra isə vətən uğrunda və Xocavəndin azad olunmasına görə medal ilə təltif olunub. 24 ə, oktyabrdan mənə axşam Vaynkamatdan gəliblər, deyiblər ki, Dimo şəhid olub, düzdür. Çox pis oldum, amma Vaynkamat mənə kömək eləyib, mənim baravar gediblər Füzuliyə. Mən orada apazdanie elədim. Ordan da şəhidi gətirdi bura, dəfin burda elədik Bakıdan. Xristianlar artıq Paskha bayramını qeyd edir. Yuliya xanım, bu zamana kimi həmin günü qardaşı ilə bərabər qeyd edib. Amma bu il hər şey tam fərqlidir. Düzdür, Paskha böyük bayramdır. Ruslar üçün, pravoslavlar üçün çox böyük bayramdır, amma inanırsınız, Dima yoxdu, məndə bayram da yoxdu. Belə pis çıxmısan. Necə olacaqsa, bizdə Paskha, əvvəldə biz böyük stol açırdıq, qonşuları çağıırırdıq gohom nə bilim tanış zad bizə gəlirdi. İndi mə heç kimi çağıran deyil, amma sabah qəbr üstünə gedəcəm mütləq səhər. Belə bizim bayram olacaq. Vətəninə milliyyətindən asılı olmadan canından əziz tutan Dmitri Sonssev müqəddəs zirvəyə yolçalmaqla Azərbaycan xalqının milli qüruruna çevrildi. Bayramın mübarək. Vətənin solmayan günəşi.